Ermənistan və Azərbaycan yaxın gələcəkdə sülh sazişi layihəsini tam şəkildə razılaşdıra biləcək. Bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan parlamentdə 2025-ci il üzrə dövlət büdcəsi layihəsinin müzakirəsi zamanı bildirib. Likbinli ilə demək istəyirəm ki, yaxın gələcəkdə biz sülh müqaviləsinin daha bir iki bəndlə bağlı razılığa gələ və tam razılaşdırılmış sülh sazişinə malik ola biləcəyik, deyən nazir dedib ki, Ermənistan və Azərbaycan demarkasiya üzrə iki ölkənin komissiyalarının fəaliyyətinin reqlamentinin qüvvəyə minməsi barədə bir-birlərinə məlumat verəcəklər. Mirzoyan çıxışı zamanı həmçinin bildirib ki, Ermənistan xarici siyasətinin gündəliyində qondarma erməni soyqırımının tanınması məsələsi artıq prioritet deyil. Xarici İşlər Nazirliyinin rəhbəri belə məsələləri tarixçilərin öyrənməli olduğunu vurğulayıb.